Biz azadıq. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Mənim üçün öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etmək. Respublika günü 1918-ci ildə Müsəlman Şərqində ilk demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı gündür. 28 may Respublika günü şanlı tariximizə qızıl hərflərlə həkk olunmuş və hər bir Azərbaycan vətəndaşının qürur mənbəyi olan bir gündür. Çox əsrlə dövlətçilik ənənələrimizin davamı olan Azərbaycan Xalq Cümhuriyyəti xalqımızın müstəqillik əzmini nümayiş etdirir. 28 may azadlığın, müstəqilliyin qazanıldığı, səsimizin dünyaya ilk dəfə çatdırıldığı gündür. Bu möhtəşəm tarix xalqımızın müstəqillik hisslərini daha da gözləndirdi. Bu xalq müstəqilliksiz yaşamayıb, yaşaya bilməz və yaşaya bilməyəcək. Bugün üzərimizə götürdüyümüz işin əsasını tam müstəqillik təşkil edir. Müstəqilliyimiz əbədidir, daimidir, dönməzdir. İlk demokratik cümhuriyyətin yaranması, Azərbaycan Dövlət Müstəqilliyi günü bizim milli bayramımızdır. Xalq cümhuriyyətinin varisi olan Azərbaycanın dövlət müstəqilliyi xalqımızın tarixi nailiyyətidir. Bu əhval-məhdər tarixi cümhuriyyəti ilə xalqımızı ürəkdən təbrik edir, dövlətimizə əbədi müstəqilliyi, xalqımıza isə bu yolda əzimcanlıq və birlik arzuları. Azərbaycan, sən mənim ülviyyətim, şan şöhrətim, adım mənim öz adımdır. Sənsiz mənim nə qiymətim? Nəfəsimiz babəklərin, sabirlərin od nəfəsi. Mağmumuzda səslənir babaların ayaq səsi. Biz tarixə sığınmadıq. Dünən vardıq, bugün varıq. Biz dostluğa güvənərək gələcəyə addımladıq. Azərbaycan, Azərbaycan.